Belə əziz tamaşaçılar, verilişimizə zəxərlə davam edir və studiyamıza növbəti qonaqlar və sizlərdəki qonaqları təqdim edək. Belə ki, Türk Dili Olimpiadasının qalibi Səmud xanım Sultanova, xoş gəlmişsiniz. Və Əli Novruzəliyev, gənc aktyor, həm də jurnalist, xoş gəlmişsiniz. Və Ruslan Sabirli aktyor, siz də xoş gəlmişsiniz. Necəsiniz, əhval-ruhi necədir? Buyursə, məsələdən başlayalım. Mən hər kəsin sabahın xeyir olmasını dilirəm və bu verilişdə olduğum üçün çox xoşbəxtəm. İkinci dəfə bu verilişə gəldiyimi, yəni mənə deyilən ki, bu verilişə gəlmək çox sevindim. Həqiqətən verilişinizdə uğurlar diləyirəm. Təşəkkür edirik, biz də sizə uğurlar arzuyuruq. Buyurun, siz necəsiniz, Ruslan? Çox sağ olun, xoş gördük. Mən də sizə minnətdarlığımı bildirirəm ki, belə bir gündə, 2 fevral Gənclər Günündə bizi dəvət eləmişsiniz qonaq olaraq. Mən ilk dəfə Regional TV-nin qonağıyam. Ümid edirəm ki, görüşümüz əla keçəcək. Bəli, və davamlı olacaq görüşlərimiz inşallah. Xoş gəlmişsiniz bir daha. Əli, sən necəsə? Çox sağ olun, yaxşı olasınız sizlə. Mən də dəvət üçün sizə təşəkkür edirəm. Çox təşəkkür edirik sizə. Bax, bizim bu gündə təbii ki, gənclərimizə aid bir mövzunu müzakirə edirik. Təbii ki, biz də bir aparıcı olaraq verilişimizin ümumi komandası daim çalışırıq. Gənclərə daim diqqət var, gənclərə aid bir çox verilişlər var, bu bəllidir. Bax, hərəmiz öz peşəmizə uyğun gənclər üçün nəsə etməyə çalışırıq. Yəni, izləsinlər, nəsə öyrənsinlər, məlumatlansınlar, maliklənsinlər. Bəli, təbii ki, və istedadlı gənclər də bizim qonağımız olur. Məhz Səma da həmin istedadlı ifaçılardan biridir, hansı ki, bugün bizim studiyamızda qonaqdır. Necə düşünürsünüz? Bax, gənclərə diqqət və qayğı yetərincədir, amma bu diqqətdən, qayğıdan yetəri qədər istifadə edə bilirlərmi? Elə siz də eyni zamanda ümumi müşahidələrinizə əsasən gənclər. Buyurun. Söz böyük gündür deyəsən. Buyurun. Mən ümumiyyətlə, ümumi danışmağı xoşlamıram, konkret həmişə özümdən danışıram, amma sual ümumi gənclikə qoyulduğu üçün məcburam belə bir ümumi çıxışdan, ümumi mövqədən çıxış edəyim. Ümumiyyətlə, layiqincə əgər diqqət varsa, gənclərin borcudur bundan istifadə edəmək. Mən inandırım sizi, bacarıqlı insan həmişə bundan istifadə edə bilir. Bəli. Mənim özümün biografiyamda bir çox elə məşğuliyyət növlərim var ki, hamısı paradoksaldır. Və həyatda nəyəsə məqsəd qoymuşamsa qarşıma, hamısını çatmışam. Bəli. Çünki yetərincə yaradılmış bu diqqətdən, qayğıdan bəhrələməyə çalışmışam və istifadə eləməyə bacarmışam. Yəni, bugün kimsə müəyyən nailiyyətlər əldə edə bilmirsə, çalışır və gileylənirsə ki, mən nəsə alınmır, bu sırf onun özünün bacarışlığı ucubatından. Ona görə deyir ki, mən işim alınmadı, burada belə oldu, elə oldu. İlk növbədə düzgün planlaşdırmaq lazımdır həmin məqsədə getmək üçün və bu yöndə addımlar atmaq lazımdır. Və bu addımlar atmaq üçün də kifayət qədər qayğı var, düşünürəm. Bax, Əliyə mən sualımı almaq istəyərdim. Əli boş vaxtlarında nə edir? Bu universitetdə, İncəsənət Universitetinin tələbəsisən, səhv eləmirəmsə. Necə çatdırırsan iş, universitet, yəni hansı fakültədir sizə aktyorluqdur yoxsa? Yox, bizdə sənəşünaslıqdır. Orada indi, belə deyil, məşqlər olmur, ancaq belə deyil, nəzəri dərslərdə. Necə çatdırırsan dərs, iş, bax belə. Yəni, boş vaxtlarında nə edirsən? Valla, sözün düzəyə çıxı boş vaxt olmur. Acaq iş və universitet. İkisi bir yerdə çətinliyi yaradmır ki, səncə? Yox, heç çətinliyi yoxdur, çətinliyi. Mənə asandım. Bəzən, mən həmişə bu sözü istifadə edirəm. Boş vaxtım yoxdur deyən insanların bəlkə də o boş vaxtları da o qədər səmərəli keçir, gözəl keçir ki, həqiqətən də o boş olduğunu onlar hiss edə bilmirlər. Bax, Səma maraqlıdır. Boş vaxtlarında nə edir? Səmərəli istifadə edirmi boş vaxtından? Mən boş vaxtlarımda əsasən ya televizor baxacam, yəni verilişlərə, ya da mahnı oxuyacam, belə məşqlərə gedirəm. Verilişləri izləyirsən, məsələn, hansı səhqidə olan verilişlər daha sizi çəkir, maraqlıdır, belə deyək, nəsə öyrənə bilirsiniz? Əsasən, müğam müsabqələrini izləyirəm və ya televiziya proqramlarından səhər proqramlarını izləyirəm. Müğamdan təhsil alır mı Səma? Mən müğamdan 5 il təhsil almışam. Aha, davam etdirirsiniz mi hazırda? Bu il musumiyyətəmi bitirdim, indi konservatoriya hazırlaşıram. Nə gözəl, uğurlu olsun deyirik, uğurlarınız davamlı olsun, təbii ki, gözləyirik sizdən də. Bax, hazırın günün bir, belə deyək, yardımcısı deyək, bir böyük köməkçisi istənilən bir məlumatı toplamaq üçün internet saytları bizə yardımcıdır. Amma bir tərəfdən insanlar üçün bir bəlalı həm də vərdişə çevrilir, bu bəllidir ki, yəni boş bir vaxtda ora daxil olurlar müəyyən sosial şəbəkələrə və çoxlu dəqiqələrimizi əlimizdən alır. Hansı ki, o dəqiqələr o müddət ərzində bizi yetərincə ondan səmərəli istifadə edə
bilərik. Bax, siz də artıq belə deyək kütləvi informasiya vasitələrinin bir nümayəndəsisiniz. Necə düşünürsünüz? Bu nə etmək lazımdır ki, gənclərin diqqətini bu sosial şəbəkələrdən uzaqlaşdırmaq, əsas onların daha çox xeyrinə dəyən bir məlumatlara, informasiyalara onları yönləndirmək üçün. Diqqəti cəlb etmək üçün. Yəni insan öz yəni iş rejimini elə yəni etməlidir ki, yəni hər şeyə vaxt olsun. Düzdür, indiki zamanda yəni Facebook da lazımdır, yəni hər şey lazımdır, amma ki yetərincə də yəni insanlar da yəni Bəs Ruslan, sən belə filmlərə çəkilirsən, aktyorsan, səndə hansı yeniliklər var bu barədə sərdi məlumat verəsən? Yeniliklərdən qabaq o Facebookla internet Vay, ürəyin doğur deyəsən. Buyur. Əksinə mən düşünürəm ki, yenə də burada hər bir şey insanın sırf özündən asılıdır. Mən şəxsən özüm də Facebookda varam, istifadə edirəm Twitterdə, Facebookda, amma bu mənə heç mani olmur. Əksinə mən görüşə bilmədiyim, boş vaxt tapa bilmədiyim insanlarla Facebookda ünsiyyətdə olurum. Bu mənim çox köməyimə çatır. Yəni müəyyən bir məsafəni qət edib onlarla görüşməyə vaxt tapa bilmədiyim halda, amma Facebookda daimi onlarla ünsiyyətdə ola bilirəm. Yəni baxır kim hansı məqsəd üçün necə internetdən istifadə eləyir. O ki qaldı yeniliklərə. Düz qeyd elədim. O ki qaldı yaradıcılıq barəsində yeniliklərə. Bəli, filmlərə çəkirəm. Əlavə mənim məşğuliyyət növlərim də var, amma filmlərlə bağlı indi hal-hazırda bir serial təhvil verdik biz. Azərbaycan kanallarından birinə Muradına çatan günəş serialı. Orada baş rolu oynamışam, Murad rolunu. Necə bir obrazda sizin orada canlandırdığınız bir obraz? Çox nümunəvi bir polis vətəndaşı, polis işçisi, polis müstəntiqidir, kapitan Murad Əhmədli. Murad Ruslanın heç ürəyindən keçibmi o peşənin sahibi olmaq? Yox, belə bir deməli sualı mənə müsahibədə də vermişdi. Səhv eləmirəmsə elə əli vermişdi deyəsən. Müsahibələrdən birində olmaq. Mən həmişə deyirəm, əgər mən polis Əgər mən polis olmaq istəsəydim mütləq olardım. İnanın, mən həyatda bu vaxta kimi nə ilə məşğul olmaq istəmişəmsə və qeyd etdi ki, qarşıma məqsədi qoymuşam. Bəli, bəli. Ona görə əgər polis olmaq istəsəydim bu gün polis formasında əyləşəcəkdim burada. Sadəcə olaraq İstəməmişəm və aktyor olmaq istəmişəm. Ona görə də bu gün aktyoram. Nə gözəl. Uğurlar arzu edirik sizə bu peşənizdə, bu sayənizdə. Amma bəllidir ki, uşaqlıqda o qədər arzularımız olur ki, o qədər peşələrə yiyələnmək istəyirik və sonucuda gəlib ola bilərik ki, aidiyyatı olmayan, arzularda olmayan bir peşənin sahibi olaq. Onun üçün əslində bir ucu o sualı yönləndirmək istədim ki, yəni ola bilsin ki, kiçik yaşlarında müəyyən bir həvəs olub və sonda gəlib sizi bu belə deyək bir rolda axtarıb tapıb. Bəli, bilirsiniz, Talə elə gətirib ki, mənim nə ixtisasım, nə fəaliyyət sahəm bu vaxtda kinoya kimi. Tamamilə fərqli-fərqli bir sahələr olub. Nə olub? İşgüzar aləmdə olmuşam və mən layihə menecəriyəm, layihələri idarə edirəm və Kiyevdə təhsil almışam. Amma tələbəçilik vaxtından mənim üçün səhnədə olmuşam. Mən hətta illüzyonist qismində də çıxış eləmişəm, fokuslar nümayiş etdirmişəm, amma indi xahiş eləməyin mən deyim. Amma maraqlı olardı. Aparıcılıq eləmişəm və belə olmuşam. Amma sonra o müəyyən işgüzar aləmdə özümü təsdiqlədikdən sonra qərara gəldim ki, həmin arzularımı həyata keçirim və kino sayəsində gəlim və son illər, son 2-3 ildə daxil olmuşam bu aləmə və məqsəd qoyduğum üçün də aktyor oldum və uğurla baş rolları ifadə edirəm. Və indi Səma xanımın gözəl bir ifa gələcək. Biz də ifa arası Ruslanla da aşağı görə fokus olacaq yoxsa gəlsin ifa. Thank you.
Bravo, minnətdarlığımızı bildirik. Səma, həqiqətən də alqışa layiq bir ifadır və irəliyən dəqiqələrdə tamaşaçılarımız növbəti musiqi nömrələrini eşidə biləcəklər Səmadan. İnanırıq ki, çox da zövq ala bilirsiniz, böyük zövq ala bilirsiniz. Və davam edirik söhbətimizi. Ruslan bəy, biraz öncə bildirdiniz həm də müəyyən tədbirlərdə aparıcılıq etmisiniz. Bax, bəllidir ki, hazırda bir çox aparıcılar var, həm də aktyorluq belə deyək edirlər, yəni müəyyən seriallara çəkilirlər. Eyni zamanda müğənnilərdən rast gəlinir seriallara dəvət alırlar, rol alırlar. Bəs nədən eyni zamanda bir aparıcılığa sizdə bu marağı davam etdirmədiniz? Yəni bəlli idi ya tədbirin aparıcısı olmuşsunuzsa, müəyyən bir tədbirlərdə aparıcılıq etmisiniz. Bəli, olmuşam, amma mən olmuşam, çox sağ olun. Amma mən qərara gəlmişdim ki, aktyor kimi özümü təsdiqləyim və artıq düşünürəm ki, vaxtdır aparıcılığa qayıtmağın. Başlayacağam, təbii ki. Necə bir layihənə gəlmək istəyirsiniz? Necə bir layihənə daha çox özünüzü bir aparıcı kimi tanıtmaq istəyirsiniz? Hələ bilmirəm. Dəqiq düşünməmişəm, dəqiq planım yoxdur. Amma olsaydı da yəqin ki, açıqlamayacaqdım hələ. Amma təbii ki, bu hazırda bizim verilişlərdə, efirlərdə yayımlanan verilişlərində, ümumi təqdim olunan efirində gənclərə böyük təsiri var. Təbii ki, onların dünya görüşündə də bir iz qoyur bu. Bax, siz necə düşünürsünüz? Bugün hansı verilişlərə, hansı səpqidə olan, mövzuda olan bir verilişlərə ehtiyac var ki, məhz gənclərin də dünya görüşünün formalaşmasında böyük bir yardımcı olsun? Bilirsiniz, bugün belədir ki, indi bizim televiziyalarda şov xarakterli verilişlər baş alıb gedir. Yəni, olmalıdır şov xarakterli, amma həddindən artıq ifrat dərəcəsi çatmış vəziyyətdə yox. Bu mənə qane eləmir açığı televiziyada. Mən düşünürəm ki, əgər mən veriliş təklif edəsi olsam, layihə açsam, hər hansı bir televiziyada. Bu, hər halda gəncləri istiqamətləndirici bir layihə olacaq. Marifləndirici tam yox, amma istiqamətləndirici, bəli. Yəni, şov xarakterli deyəndə biz adətən nəzərdə tuturuq yalnız müğənnilərlə demək, gülmək, bir qədər sərbəst, bir əyləncəli bir veriliş. Amma şov xarakterli verilişdə olmaz mı? Sizdə də əslində şov xarakterli verilişdə, amma rəsmi qonaqlarımız da olur və onlarla müxtəlif mövzularda, aktual bir mövzularda müzakirələrimiz gedir burada. Yox, bilirsiniz, mən şov ona görə dedim ki, xalqın dilində dedim. Çünki bugün kimi dindirsəz, əgər sıravi nümayəndələrdən şov deyəndə onun gözünə ancaq qalmaqallar, hansısa müğənninin şəxsi həyatının açıqlanmışı, bu anlamda mən dedim, yəni bunlar qanilərdir. Bir jurnalist kimi nə düşünür bizim qonağımız? Tamaşaçıya bu nə dərəcədə maraqlıdır? Valla, tamaşaçıya hələ o maraqlıdır. Maraqlıdır. Amma əli sən yazılanda daha çox... Yox, məndə əsasən mədəniyyət yazılardır, bəli. Sənətçilər də, mədəniyyət insanları ilə. Məndə, yəni, şov deyil. Yəni, şovya üçün meylim də yoxdur, yəni o qədər. Niyə görə? Deyirsən ki, əgər tamaşaçıya o lazımdırsa... Yox, tamaşaçıya o lazımdır, o maraqlıdır. Çünki tamaşaçıya həmişə maraqlı olubdur, yəni aktivistlərin şəxsi həyatı. Maraqlıdır, amma sən istəmərsən ki, sən yazdığın yazıları daha çox oxunsan. Yox, daha çox oxunsun deyə indi mən özümü, yəni, nə bilim. Hələ, deyirsiniz maraqlıdır, sizcə onların artıq dövrü getməyibmi? O qalmaqalların, hələ də aktualdır deyirsiniz. Bəli, aktualdır bu dəqiqə. Amma maraqlıdır ki, bir çox saytlarda biz izləyirik ən çox şərh olunan, ən çox oxunan xəbərləri. Artıq şov xəbərlər çox az özünü göstərir. Yəni, daha çoxluq göstərir və sən daha maraqlı məlumatlar. Sosial bir xəbərlər. Bəlkə də zaman keçdikcə insanların zövqü daha da formalaşır. Bu da ola bilər. Bax, bir jurnalist kimi nə düşünürsünüz? Tamaşaçı zövqü nədir və tamaşaçı zövqü nə tələb edir sizdən? Tamaşaçının, valla, hər kəsənin öz zövqü var. Hər kəsənin özünü gözə Bilirsiniz, ümumiyyətlə, cəmiyyətdə həmişə belə olub ki, nəsə yeni bir şey gəlirsə, buna qarşı bir dalğa yaranır. Və artıq siz düzgün qeyd elədiniz, keçib getməkdir, amma hələ keçib getmir. Sadəcə olaraq o durğunluq dövrünü yaşayır və keçib getməyə doğru yönlənib hələ ki. Başlamaz inşallah ki. Amma əlin sözü ilə də mən razıyam və təsdiqləyirəm ki, doğrudan da bugün cəmaata, bəli, kiminsə şəxsi həyatı çox maraqlıdır. Kim neynir, nə işlə məşğuldur. Mənim özümə Facebookda o qədər yazırlar, şəxsi həyatla bağlı istənilən en sayda suallar var. Amma mən bu sualların hamısından yan keçirəm və jurnalistlər də doğrudan sorğulayanda belə suallar verirlər. Bəli, bax siz özünüz, yox bu suala da verməliyəm, bax siz özünüz deyirsiniz, insanlara maraqlıdır, ümumi cavab verirsiniz, bəs maraqlıdır, bax siz bir aktor kimi, ümumiyyətlə, şov əhlinin şəxsi həyatı ilə, ümumiyyətlə, belə deyək ki, nə yenilikləri ilə maraqlanırsınızmı, eyni zamanda siz də əli? Mən şəxsən maraqlanmıram. Çünki mənə ümumiyyətlə heç kimin həyatı maraqlı olmuyor. Çünki mənim o qədər vaxtım çox deyil ki, buna vaxt xərcləyim. Mən ancaq qoyduğum məqsədə amala doğru
irəliləmək. Və insanlar da var ki, doğrudan maraqlanırlar ki, görürsən, bu maqazin proqramında hansısa bir müğənninin şəxsi həyatından danışırlar. O da bir 4-5 gün öz əhatəsində onu müzakirə edəcəklər. Belə oldu, elə oldu. Və artıq saytda da bir nəfər, 4 nəfər, 5 nəfər belə. Artıq o xəbər də ən çox oxunanlara düşdü. Buna da bu lazım idi. Və doğrudan maraqlı deyil. Səma maraqlanır mı ümumiyyətlə? Açıb müəyyən bir saytlar var ki, hansı ki, şo əhli də gündəlik o saytlara daxil olub oranı yoxlamasa, bir narahatlıq İşləri... özü, rahatsızlıq özü göstərəcək. Nəsə etməyibləli bugün? Bəli, Səma necə düşünür? Mən o qədər də yəni, girməyə maraqlı imkan deyil. Olmur. Yəni, əsasən dərslərdə vaxtım keçir. Yəni, bəlkə böyüyəndə ola bilər, amma hələ ki, yoxdur elə bir şey. Yəni, ən çox dərslərlə məşğul olur. Bax, Səma, artıq sən bizim verilişimizin ikinci dəfədir qonağısan və yetərincə yaşına görə yetərincə uğur qazanmışsan həqiqətən də. Yəni, biri var uğuru halallıqla qazanırsan, həqiqətən bu halallıqla uğuru qazananlardan bilirsən. Çünki 138 ölkə, 135 ölkə arasında ikinciliyi qazanmaq həqiqətən də böyük bir nəticədir, fəxr edirik səninlə. Bax, ikinci dəfədə artıq qonağımızsan və ikinci dəfədə səni biz milli geyimdə görürük. Maraqlıdır, bəs Səma deyir böyüyəndə, bəs böyüyəndə bu milli geyimdə efirdə görünəcəkmi, yoxsa artıq bir stilində, imicində müəyyən bir dəyişiklik olacaq? Mən... İnanmıram ki, dəyişsin. Yox, böyüyəndə başqa milli paltar olacaq, çünki bu əyninə balaca olacaq. Mən belə kanallara çıxanda əsasən milli geyimlə çıxıram. Bəli. Çünki özüm mən xanəndəliyi bitirdiyim üçün milli geyimlə çıxıram. Amma belə normal həyatda... O bəlkə də yazıqda efirdən gedir. Təbii ki, tamaşaçısı efirdə görür, efirdə tanıyır. Efirdə əsasən belə milli geyimdə olur. Yəni belə də davam etdirəcəksiniz. Ara bir olur belə... Qarışıq bir stildə. Və deyək ki, gənclər üçün əsasən də boy yaşlı işıq oldu və hansı ki, bu serialların çəkilməsi, davamlı sürətlə çəkilməsi, ardıcı olaraq çəkilməsi və ən çox da ora gənc aktyorlar dəvət olundu. Haradasa onlar da özlərini təsdiq elədilər və aktyorların, bu gənc aktyorların belə deyək, peşəkar aktyorların kənarda qalmasına səbəb olmaq ki, bu gənc aktyorların bir deyib bu seriallarda özlərini göstərməsi. Mənim ünvanım atılıqda yəqin daşıq. Yox, sonra Əli də cavab verə biləcək. Ümumiyyətlə, bilirsiniz, mən Amerikan Səsi Radiosunda müsahibəmdə də verdim ki, bəs yəqin bilirsiniz, prezident bunun üçün maddi vəsait ayırdı, yerli seriyaların çəkilişi. Bəli, bəli. Və bundan irəli gələrək bir dalğa başladı. Və gənc rejissorlar başladılar özlərini sınamağa. Sınamağa nə üçün deyirəm? Çünki bu vaxta kimi heç kim serial çəkməyib. Yəni, Azərbaycan belə bir təcrübəyə, belə bir məktəbə malik deyil. Belə bir institut olmayıb heç vaxt. Amma və buradan da irəli gələrək aktyor seçimləri başladı. Yəni, hansı aktyorlar bəli, kənarda qaldı, rol tapa bilmədi, elələri var ki, bilirsiniz, bizdə aktyor bazası bu dəqiqə ancaq teatrdan yetişir. Yəni, kino aktyoru anlayışı çox məhdud saydadır bizdə. Və teatrda, Sovet teatrı olduğu üçün burada Pafos məktəbi var. Yəni, emosiyaları bir qədər şişirdilmiş formada auditoriyaya çatdırmaq. Nədən irəli gəlir? Çünki auditoriya böyükdür, canlı insan kütləsində çıxış edirsən, arxa cərgədə oturan insan sənin dediklərini eşitməlidir, üzündəki mimikanı görməlidir, bunun üçün əl, qol, bütün bədəni işlədib onu çatdırmalısın. Amma efir... Bax, sən bu çəkildiyin Həyat Varsa serialdır, hansı bölümüdür bu? Bu, xəyanət bölümüdür. Bəli, çox maraqla izlənilən, maraqla qarşılanılan seriallardan burada biri oldu. Vidadi obrazıdır baş rolda. Kasıb ailədir və qərara gəlir ki, getsin Moskvada çörək pulu qazansın və yoldaşı isə qalır Bakıda. Və pul göndərir, yoldaşı isə həmin pulları ev alır və s. Sonra belə gətirir ki, bu mülklərə malik olandan sonra yoldaşı buna xəyanət edir. Vidadi qaydandan sonra yoldaşını tapa bilmir və bu sevgidən ağlını itirəcək səviyyəyə gəlir, çatır və hətta psixi pozğunluqla nəticələnir. Lakin sonra bir yaxşı xanımla, belə deyək, vəkil xanım ona kömək eləyir, özünə qaytarır və onlar ailə qurulur. Bax, belə bir obrazı canlandırmışsınız. Həqiqətən də aktyorun belə deyək, üzərinə düşən nə olur? Ona ürək qoymaq. O tamaşaçı da onu daha səmimi qəbul etsin, yəni, onu yaxşamaq bir növ, özür istəyirəm. Bax, bizdə Sevinç Tofiq qızı da sizin elə yaradıcı heyətin üzvlərindən olan Sevinç Tofiq qızı və həmin Həyat Varsanın yaradıcı heyəti bizim qonağımız oldu. Nacibə həmçinin. Bax, o bildirmişdi ki, mən bu serialda, o da bir qədər ağır bir obrazı canlandırmışdı. Yəni, özümə çox çətinliklə gəldim, çox psixoloji təsiri oldu və bir neçə həftə mən özümə gələ bilmirdim. Ümumiyyətlə, ağlayırdım, yəni yataqdaydım bu vəziyyətdə. Bəs siz necə uyğunlaşa bildiniz?
bildinizmi? Bu roldan çıxa bildinizmi bir növ? Ümumiyyətlə, deməli belədir. İlk öncə hər hansı bir rol təklifi gələrkən onun senarisi gəlir. Və senarini mən oxuduqdan sonra, əgər mən bu rolda özümü görürəmsə, bu rol mənə uyğundursa və bu hissləri çatdıra biləcəmsə, onda razılaşıram. Ondan sonra söhbətin digər mərhələləri keçir. Və o, mən hardasa buna razılaşmıram ki, həftələrlə mən bu obrazdan çıxa bilmədim, ağladım. Çünki bizdə bu iki, sən silsilə olaraq bəlkə filmlərə çəkiləcəksən, sən orada komik bir obraz yaradacaqsan, orada sən həyatı deyə gülə keçəcək. Amma belə bir həqiqət var ki, mən həmişə müsahibələrdə də belə cavablandırıram bu sualı ki, hər bir yaratdığım obrazda mənim həyatımdan nəsə var. Təbii ki, insana yaxın nəsə axtarır, tapır və ona daha çox maraq yaranır və onu daha yaxşı yaranır. Və mən Ruslan nəyə demək istəyirəm, hansı ki o aktyorlar sən profesional və arxa sırada oturan insan da tamaşaçı onu görmədi, amma hər halda o aktyor teatrla kinonu ayırmalıdır, bilir ki, burada kamerada və elə hərəkətlər olmalıdır ki, problem olmasın, kadrdan çıxa bilərsən, teatrdakı hər bir aktyor bunu bilməlidir və problem yaramamalıdır. Və teatrda ardasa bəlli bir yaxşı olan aktyorlar var ki, onlar deyilər ki, yox, senar bizə təklif gəldi, bu seriallar yaxşı deyilir, yəni belədir, bəlkə onlar rol almadılar deyən onda görə. Bilirsiniz, ola bilər, mən indi nəsə deyib kimisə xətrinə də dəymək istəmirəm. Yox, biz konkret ad çəkmədik, kim dedir? Hətta köhnə sənətçilərdən də, misal üçün, Muradına çatan Günəş serialında xalq artisti Tariyel Qasımov çəkilir. Yəqin tanıyırsınız, bir çox, yəni belə deyək də, illərlə bu adam Sovet teatrında işləyib, o da həmçinin teatrda müəyyən pafoslardan istifadə eləmiş, o məktəbi keçmiş adamdır. Amma serialda bir qramda olsun pafos görmədiyi onunla. Yəni, bu adam tam adaptasiya eləyə bilir özünü, yəni müasir günün tələbinə uyğun olaraq. Amma yəni, çox təəssüf ki, bugün biz məşğul olduğumuz işdə uğur hamı qazana bilmir. Yəni, hamı aparacılığı bitirə bilər, amma o demək deyək ki, sizin kimi yaxşı veriliş apara bilər. Təşəkkür edirəm. Və söhbətimizin bu yerində istərdik ki, Səma xanımla növbəti bir ifay gəlsin. Başında ceyran balalar, ceyran balalar, ceyranın balasını ofçu yaralar, ofçu yaralar. Mən yardan ayrı düşsəm, əğyar kəmalar, əğyar kəmalar. Ay gözəl oğlan, eşit bir dayan, sevirəm səni, eşkimə. Şüşədir, sanki şüşədir. Yardan ayrı yaşamaq çətin peşədir, çətin peşədir. Ay gözəl olan, eşit bir dayan, sevirəm səni, eşqimə inan. Yeri yeri mən də gəlim dalınca, dəsmal elə apar məni yalınca. Yeri yeri mən də gəlim dalınca, dəsmal elə apar məni yalınca. Ağac olan
təşəkkürümüzü bildiririk, Səma. Etiraf edeyim ki, əslində bunu tam səmimi olaraq deyirəm və heç bir müğənniyə bu sözü deməmişəm, heç bir ifaçıya bu sözü deməmişəm. Siz nədənsə ifa edəndə mən istəmirəm bitsin. Bitəndə bir təəssüf keçdiyi olur qəlbimdə, ürəyimdə ki, nahaq belə qısa oldu, niyə belə qısa oldu, davam etsin. Həqiqətən çox zövq ala bilirəm və əsl səs, əsl ifa budur. Doğrudan da, yəni olur qonaqlarımız elə bir istedada malik deyirlər. Yəni göz önündədir. Təbii ki, tamaşaçının gözü tərəzidir. Biz aparıcıyıq. Yəni indiki müğənnilərin baxıb yəni ağız dolusu danışırlar özləri haqqında, amma Səma sır sadəcə olaraq ifasıyla öz istedadını göstərir. Təşəkkür edirəm. O müğənnilərdir ki, hansı ki səslə bağlı problemləri var, ifanla bağlı problemləri var. Ona görə onlar harda deyirlər ki, qalma-qalma gəlsinlər, yadda qalsın. Hə, filan müğənnilə deyir, kiminəsə dava eləmişdi, qalma-qal yaratmışdı. Amma səsi olan bir ifaçı, yəni səsi ilə, yəni, səs olandan sonra da nə ehtiyac var ki, qalma-qala, hansı ki bir problemi olsun arada. Və əziz tamaşaçılar, sizə zəmvrə fikirlərinizi bildirə bilərsiniz 325-36-76 sayılı telefona və SMS yazırsınız bugünlə bağlı. Biz də sizi təbrik edirik və təbriklərinizi ünvanlayırsınız. 050-051 mobil operatorlarına 81-851-ə, 070 mobil operatoruna isə 61-61-ə öz SMS-lərinizi yaza bilərsiniz. Mail ünvanımız sizə ikimiz@ertv.az-dır. Və məlumat üçün bildirək ki, mail ünvanımıza siz eyni zamanda, bax, verilişlə bağlı iradlarınızı, təkliflərinizi görmək istədiyiniz yerlər yazılır. Bəli, tamaşaçılarımız xoş sözlərini əski etmirlər. Var olun, minnətdarlığımızı bildirik hər birinizə dəyərli izləyicilərimiz. Və istərdim sualımı ünvanlayım. Ruslan, sizə eyni zamanda əlinin də cavabını alacaq. Nə ilə bağlıdır? Yəni, seriallar çəkilir və bir çox seriallara rejissorluq edən türk rejissorları olur və bir çoxlarına eyni zamanda azərbaycanlı rejissorlar da var. Sizcə, fərq necədir bir aktor kimi? Siz məni qalma-qala salmayın. Yox, qalma-qala. Əli də oturub burada. Xəbərlərin jurnalisti yanımdan. Yox, narahat olmadı. Əli medeniyyəti yazacaq. Baxın, sizin təcrübəniz daha çoxdur üstəlik də və siz daha yaxşı bilirsiniz. Çünki bu işin içindəsiniz. Buyurun. Məsələ burasındadır ki, türk rejissorları ilə işləmək biraz fərqlidir. Məsələn? Yəni, məktəb fərqlidir. Yəni, deyək ki, Azərbaycan rejissoru bugün serial çəkməyə yeni başlayırsa, yəni, aktorla birgə özü də təcrübəni keçirsə, türk rejissoru artıq bu təcrübəni keçib və gəlib Azərbaycanda tətbiq etməyə. Yəni, bu baxımdan ondan öyrənəcək çox şeylər var məktəb olaraq. Amma təcrübə olaraq da Azərbaycan rejissoru ilə işləyəndə öz təcrübən əsasında öyrənirsin. Növbəti bir sual məndə artıq yarandı. Bir də Sevinç Tofiq qızıya da o sualı vermişdi. Mütləq sizin də cavabınızı bu sualı alacaq və həqiqətən mənim özümə də çox maraqlıdır. Əli nə düşünür bu haqda? Yəni, biz Həyat Varsa serialında, yəni Nacib ilə işlədik, yəni, yəni çox gözəl, yəni, gedir, yəni, kənarda, yəni, deyanır, yəni, sərbəstliyi verməyə başladı. Aha, bax, işitmişəm, deyilər ki, yəni, sərbəstliyi verən... Belə bizim rejissorlarımızın, yəni, özü də, yəni, yəni, əsasən aktyordun... Çəkilmişsiniz mi, hansısa bir seriala bizim rejissorlar? Bəli, iki bölümünə çəkilmişəm, indi yəqin ki... Hansı rejissor olub o filmin? Nacib ilə. Yox, Azərbaycanlı rejissorlardır. Nicat Qafuroğlu gənc, yəni, rejissordur, yəni, çəkilmişəm onun filminə. Ondan sonra da, yəni belə silsilə, yəni Siraj Mustafayev adını çəkə bilərdim. Bax, Ruslan, sualım nədən ibarətdir? Deməli, məsələn, türklərdən elə biz misal çəkdik. Türkiyədə bir çox seriallar çəkilir və izləyicisi də həqiqətən yetərincədir. Məsələn, Necati Şaşmaz. Gör, nə qədər o insanın pərəstişkarı var da, belə deyək. Bəs Azərbaycan seriallarında necə? Türkiyənin seriali müxtəlif ölkələrdə nümayiş olunur. Yalnız xarici ölkələrin də müəyyən serialları bir müddət bizdə efirlərdə yayımlanan zaman gör nə qədər. Məsələn, hətta özlərini o aktyorlara, aktrisalara bənzətənlərə belə rast gəlinirdi. Bəs Azərbaycanda necədir vəziyyət? Mən də o sualda cavabı deyib, bir daha ürəyim dayanar. Çünki orada o türk, sən dediyin o aktyorlara müəyyən o qədər məbləğ verirlər ki, bəlli bir məbləğ, kifayət qədər onlara elə yaxşı məbləğ verirlər ki, o nə teatra gedir, hansısa bir axşam toyda aparıcılığa gedir, nə bilim, masa bəyi kimi gedir, klon kimi gedmir və başlayır o sənəti ilə məşğul olmağa və öz obrazı üzərində çalışır və ona görə də o uğur qazanır və bizdəki kimi həm teatra gedir, həm filmə çəkilir və sonradan nə bilim... Bunun əslində heç nəyə pis deyil, əslində bu o, həmin o yaradıcı insanın daha çox xeyrinədir. Və bilirsiniz,
Belə deyək, gəlin açıq danışaq və reallıqdır ki, əgər bu peşənin sahibisən, sən öncədən bəlli idi ki, yəni müəyyən peşələr var, onlar maddiyyətə görə seçilir və müəyyən peşələr var həqiqətən də həvəsə görə, o istedadına görə da bunu davam etdirir. Və bu sənin tamaşaçının diqqəti və sənin tamaşaçının sevgisi, o inanın ki, maddiyyatdan da önəmlidir. Zaten sən tamaşaçı bəli, yəni sənətçiləri qınamaq lazım deyil, çünki teatrlarda yəni olsun, yəni maaş yəni çox aşağıdır, yəni bəlkə bu aktyorlarda olan bir sünülüydü, ola bilsin, bəzilərini tam olaraq canlandıra bilmirlər, o tamaşaçı sevgisini qazana bilmirlər. Bilirsiniz, Sevinç xanım, siz düzgün vurguladınız. Elə peşələr var ki, misal üçün, yaradıcılıqda olan insanlar, deyək ki, rəssamdır, müğənnidir, aktyordur, aktrisadır, aparıcıdır və s. Maddiyyata bağlamır. Yəni, bu sənəti sevirsə, bu bazı reklam. Və Ruslan Kəhəb çatdıq verilişimizin sonunda yox, siz üçün ayrılan hissəsində təşəkkür edirik sənə. Bəli, sənə təşəkkürümüzü bildiyi uğurlar arzulayırıq. Səma, sənə uğurlar arzulayırıq və səninlə sonda ifa gələcək. Buyur. Qara gözlü, xoş baxışlı yarım var, belə gəl qara gözlü.